Hər vaxtınız xeyir, sevimli öyrəncilərim. Bugün sizlər çoxluqlar bölməsini öyrənəcəyik. Çoxluğu təşkil edən obyekt çoxluğun elementi adlanır. Misal üçün, həftənin günləri çoxluğu deyəndə onu əmələ gətirən obyekt həftənin bazar ertəsi, çərşənbə axşamı, çərşənbə, ta ki şənbə bazara kimi 7 elementi vardısa, onu əmələ gətirən obyektə deyəcəyik çoxluğun elementi. Və yaxud da ki, ilin fəsilləri. İlin fəsilləri çoxluğunu əmələ gətirən obyektlər yaydı, payızdı, qışdı və yazdı. Çoxluqlar sonlu çoxluq, sonsuz çoxluq və boş çoxluq olmaqla üç yerə bölünür. Sonlu, sonsuz və boş çoxluq olmaqla üç yerə bölünürlər. Sonlu çoxluqlar elə adından məlumdur. Elementlərin sayı sonlu olan çoxluğa deyilir, sonlu çoxluq. Elementlərin sayı sonsuz olan çoxluqlara deyilir, sonsuz çoxluq. Heç bir element olmayan çoxluğa deyilir, boş çoxluq. Misal üçün, sonlu çoxluğa misal olaraq deyə bilərik ki, iki rəqəmli ədədlər çoxluğu. Ən kiçiyi 10-da başlayır, ən çoxu, ən böyüyü 99-da bitir. Yəni, sonu var, məhdud saydadır. Və yaxud da ki, 15-dən kiçik sadə ədədlər çoxluğu. Sonlu çoxluqdur. 15-dən kiçik sadə ədədlər 2-dir, 3-dir, 5-dir, 7-dir, 11-dir və 13-dir. Sonsuz çoxluqlar dedik. Elementlərinin sayı sonsuz olan çoxluqlardır. Misal üçün, natural ədədlər çoxluğu, 5-ə bölünən ədədlər çoxluğu, 3-ə bölünən ədədlər çoxluğu, sonu 1-lə bitən ədədlər çoxluğu, heç bir element olmayan çoxluğa dedik boş çoxluq. Misal üçün, 10-dan böyük ədədlər içində tutaq ki, təhrəqəmli ədədlər çoxluğu. 10-dan böyük ədədlər içində təhrəqəmli olmadığına görə, ona görə o boş çoxluqdur. Və yaxud da ki, deyilər, 9-10 intervalında olan natural ədədlər çoxluğu. 9-10 arasında heç bir natural ədəd yoxdur deyə, ona görə həmin çoxluğun elementlərinin sayı sıfırdır, yəni boş çoxluqdur. Bir də yadda saxlayaq ki, çoxluqlarda bir neçə simvollar var ki, onları biz bilməliyik. Bu, birləşmə işarəsidir. Birləşmə. Bu, kəsişmə işarəsidir. Alt çoxluq. Daxildir. Bu, daxil deyil. Boş çoxluq və çoxluqlarda biz fərqi bu cür göstərəcəyik, belə bir işarə göstərəcəyik, buna deyəcəyik fərq. Və eyni zamanda belə bir B-nin aya tamamlayıcısı, bu az çoxluq söhbətində olacaq, buna deyəcəyik. B əgər A-nın az çoxluğudursa, belə bir işarə olacaq, buna deyəcəyik B-nin aya tamamlayıcısı. Yəni, bu haqda geniş danışacaq sizinə. Yaxşı, indi iki çoxluğun birləşməsi nədir? Ta ki, A və B çoxluqları verilibdir. A və B çoxluqlarının elementlərindən təşkil olunmuş çoxluğa A və B çoxluqlarının birləşməsi deyilir və bu cür işarə olunur. A birləşmə B kimi işarə olunur və Euler-Venn diagramında bu cür göstərilir. Ekranda gördüyünüz kimi, A ilə B-nin birləşməsi. A və B çoxluqlarının birləşməsində, misal üçün, nümunə göstərərik. Elə buradakı kimi bir dənə diqqət yetirsəz, tutaq ki, A çoxluğunun elementləri 2, 3, 5, 7, 8, 9-dur. B çoxluğunun elementləri 2, 4, 5, 9, 10, 11-dir. Çoxluqları verilibdir. A ilə B-nin birləşməsi. Birinci, diqqət yetirməlisiniz. İkisində də ortaq olanlara. İkisində də ortaq 2 var, 5 var və 9 var. Çoxluqların birləşməsini tapanda birinin hamısını götürürsünüz. Birində olan bütün elementləri götürürsünüz. Baxın, 2-dir, 3-dir, 5-dir, 7-dir, 8-dir, 9-dir. Digərlərində olmayan 4-dür, baxın, digərində olmayan 4-dür, 10-u
və 11-i əlavə edirsiniz, olur hər iki çoxluğun birləşməsi. İndi iki çoxluğun kəsişməsi. İki çoxluğun ortaq elementlərindən təşkil olunmuş çoxluğa deyilir həmin çoxluqların kəsişməsi. Və aşağıdakı kimi göstərilir bu cür. Həmin bu ştrixlənmiş isə aynan B-nin kəsişməsidir. Misal üçün, bizə verdilər bir A çoxluğu, ta ki 2-dir, 3-dir, 4-dir, 5-dir, 7-dir, 11-dir və B çoxluğu 4-dir, 5-dir, 6-dir, 8-dir, 9-dir, 10-dir, 11-dir, 12-dir. A və B çoxluqların gəlin birləşməsin və kəsişməsini tapaq. İlk öncə diqqət yetirməli olduğunuz məqam onların ortaq olanlarıdır. Ortaq 4-dür, sonra 5-dir və 11-dir. Həmin ortaq olanlar, onlar kəsişmədir. 4-dür, 5-dir, 11-dir. Birləşmə isə birini götürürsünüz. 2-ni, 3-ü, 4-ü, 5-i, 7-ni, 11-i. Digərlərində olmayanı qoşursunuz ona. Yəni, həmin bu çoxluğa əlavə eləyəcək 6-nı, həmin bu 8-i, həmin bu 9-u, 10-u və 12-ni. Bu oldu iki çoxluğun kəsişməsi ilə birləşməsi. N dedikdə say başa düşəcəyik. Yəni, N A birləşmə B bərabərdir. Sayıram, neçə elementi var? 2, 4, 6, 8, 10. 10 elementi var. Bəs N A kəsişmə B-nin neçə elementi var? 3 elementi var. N A nəyə bərabərdir? Yəni, A çoxluğunun neçə elementi var? 2, 4, 6. 6 elementi var. Bəs B çoxluğunun neçə elementi var? 2, 4, 6, 8. 8 elementi vardır. Demə, N dedikdə həmin çoxluğun elementlərini say başa düşəcək. İndi çoxluqların birinin bütün elementləri digərinə daxildirsə, misal üçün, A çoxluğunun bütün elementləri B çoxluğuna daxildirsə, A-ya B-nin A çoxluğu deyəcək. Misal üçün, A çoxluğu 1-dir, 2-dir, 3-dir. B çoxluğu 1-dir, 2-dir, 3-dir, 4-dir. A-nın bütün elementləri tamamilə B-nin daxilindədir. Diqqət yetirin. A-nın bütün elementləri B-nin daxilindədirsə, A-ya deyəcək B-nin A çoxluğu. Əgər A-nın bütün elementləri B-nin A çoxluğudur, B-nin bütün elementləri A-nın içindədirsə, yəni B-də A-nın A çoxluğudursa, A ilə B-ya bərabər çoxluqlar deyəcək. Misal üçün, A çoxluğu elementləri 2, 7, A, B olsun. B çoxluğunun elementləri K, tip olsun. Baxırıq. K var, İ var, T var, A var, B var. Hətta A ilə B-yə, baxın, A, B-nin A çoxluğudur. Birbaşa da yaza bilərsiniz A, B-yə bərabərdir. A, B-nin A çoxluğudur. Bütün elementləri B-nin içində, B, A-nın daxilində, A ilə B-yə bərabər çoxluqlar deyilir. Yerləri ayrı dəyişik olsun ədədlərin. Amma eyni olsun. Və yaxud da ki, A 40-dır, 20-dir, 30-dur. B 20-dir, 30-dur, 40-dır. A-nın bütün elementləri B-nin daxilindədir. A və B çoxluqlarına bərabər çoxluqlar deyilir. Elementlərinin sayı bərabər olan çoxluqlara eyni güclü çoxluqlar deyilir. Misal üçün, A çoxluğu 7-dən kiçik sadə ədədlər çoxluğudur. Yəni, 2-dir, 3-dir, 5-dir. B çoxluğu 9-un bölənləri çoxluğudur. 9-un bölənləri 1-dir, 3-dir, 9-dir. A və B çoxluqları eyni güclü çoxluqlardır. Yəni, elementləri arasında qarşılıqlı bir qiymətlə uyğunluq yaratmaq mümkün olan çoxluqlara deyilir eyni güclü çoxluqlar. Onda belə çıxır ki, elə bərabər çoxluqların özü də eyni güclü çoxluqlardır. Həm bərabər də eyni zamanda eyni güclü çoxluqlardır. Dedik ki, heç bir elementi olmayan çoxluq boş çoxluqdur. Elementlərinin sayı olan çoxluq sonlu çoxluqdur. Elementlərinin sayı sonsuz olan çoxluq da sonsuz çoxluqdur. İki eyni çoxluğun birləşməsi elə özünə bərabərdir. İki eyni çoxluğun kəsişməsi bu da həmin çoxluğun özünə bərabərdir. A çoxluğu ilə boş çoxluğun birləşməsi elə A çoxluğunun özünə, A çoxluğu ilə boş çoxluğun kəsişməsi boş çoxluğa bərabərdir. İki eyni
çoxluğun fərqi boş çoxluğa bərabərdir. Tutaq ki, bizə verilib A çoxluğu 1, 2, 3, 4-dür. B çoxluğu 3-dür, 4-dür, 5-dir, 6-dır, 7-dir, 8-dir. Gəlin, A birləşmə B-ni, A kəsişmə B-ni, A çıxılsın B-ni, B çıxılsın A-nı tapaq. Son bu ikisi haqqında birinci danışaq. A və B çoxluqlarının fərqi deyəndə nə başa düşürük? Baxın, A çoxluğunun B çoxluğuna daxil olmayan elementlərindən təşkil olunmuş çoxluğa A və B çoxluqlarının fərqi deyilir və açıq B kimi işarə olunur. Bu şəkildə gördüyünüz Euler Venn diaqramındakı bu təsvir A çıxılsın B-dir. A çoxluğunun B çoxluğuna daxil olmayan elementlərindən təşkil olunmuş çoxluğa A ilə B-nin fərqi deyilir. Baxın, bu isə A çıxılsın B-dir. Demək, A-ya daxil olub, B-ya daxil olmayan elementlər A çıxılsın B fərqidir. B-yə daxil olub A-ya daxil olmayanlar, onda B minus A-dır. Birinci, ikisində də ortaq olanları araşdırırıq. Baxıram, ikisinin ortaq elementləri biri 3-dür, digəri 4-dür. Yəni, artıq o kəsişmədir. 3 ilə 4. Birləşmə deyəndə birini götürürük. 1-dir, 2-dir, 3-dür, 4-dür. Əlavə edirik. Digərində olmayanları 5-dir, 6-dır, 7-dir, 8-dir. İndi A çıxılsın B fərqi nəyə göstərir? Dedik, A-da olub, B-da olmayanlar. Yəni, bax, kəsişmədə olanların bu cür üstündən xətt çəkirəm. Geriyə nə qaldısa? Bax, birinci A hərfi gəlir deyə açıq B, A-da qalanlardır. Yəni, 1-dir, 2-dir. B minus A, B-də qalanlarda geriyə nə qalıbdır? 5-dir, 6-dır, 7-dir, 8-dir. Gəlin, bunları Euler Venn-də göstərək. Tutaq ki, bura A çoxluğudur, bura B çoxluğudur. Diqqət yetirsəz, baxın bu rənglərə. İmumi bunun hamısı A birləşmə B-dir. Bu rəngləri dəqiq bilməlisiniz ki, yəni düsturu çıxardışını Euler Venn-dən özünüzlə çıxardış eləyə bilərsiniz. Mavi isə A çıxılsın B-dir. Yaşıl isə B çıxılsın A-dır. Orta A kəsişmə B-dir. Digər düsturlarımızı eyni bu Euler Venn-dən çıxardış eləyək. A ilə B-nin birləşməsinin elementlərinin sayı bərabərdir. Baxıram. A birləşmə B özündə nələri etiva edir? Baxın, 3 dənə çoxluqdur. N A çıxılsın B, üzərinə gəl N B çıxılsın A, üzərinə gəl N A kəsişmə B-dir. Eyni qaydada A birləşmə B, yenə ikinci düsturudur, bərabərdir. Diqqət yetirsəz, baxın, A ilə B-nin birləşməsi A çoxluğunu özündə etiva edir, N A, üzərinə gəl. B çoxluğunu özündə etiva edir. N, B. Bir də çıxılsın. A ilə B-nin kəsişməsi hər ikisinin içində getdi deyə bir dənə A ilə B-nin kəsişməsini oradan çıxırıq. Və A çoxluğu bərabərdir. Baxıram, A çoxluğu daxilində nəyə etiva edir? Hansı çoxluqları? A çıxılsın B çoxluğu ilə A kəsişmə B çoxluğunu. Bəs B çoxluğu özündə nəyə etiva edir? Baxın, mavi dairənin içinə mavi işarələdim. A ilə B-nin kəsişməsi, bir də B çıxılsın A-nı. Yəni, N, B çıxılsın A, bir də üzərinə gəlsən N, A kəsişmə B. Baxın, bu hissəni videonu çevirin, bir dəfə də baxın, hətta bir-iki dəfə baxın ki, bu düsturlar tam beyninizdə otursun ki, hansı düsturu necə hesablamaq lazımdır. O haqqında danışdıq. Dedik ki, tutaq ki, bir çoxluğun bütün elementləri digər çoxluğa daxildirsə, B onda olur, A-nın A çoxluğu. Baxın, bu olsun B çoxluğumuz. Bu, mavi hissiyə deyəcək. A çıxılsın B fərqi ki, B-nin A-ya tamamlayıcısıdır. Baxın, əgər A-dan B-ni götürsək, geriyə qalan bu mavi isə, bax, bunu götürdük, geriyə qalan mavi isəyə deyəcək, B-nin A-ya tamamlayıcısı. B-nin A-ya tamamlayıcısı ilə
aminus B-yə bərabərdir. Onda belə çıxır ki, elə B-nin aya tamamlayıcısı da A-nın az çoxluğudur. Çünki tamamilə A-nın daxilində. A-minus B fərqi deyilə A-nın az çoxluğudur. İki eyni çoxluğun, biz bayaq birləşməsini demişdik. İki eyni çoxluğun birləşməsi dediyi özünə bərabərdir. İki eyni çoxluğun kəsişməsi o da özünə bərabərdir. Boş çoxluqla kəsişməsi boş çoxluqdur. Boş çoxluqla birləşməsi özünə bərabərdir. Və dedik ki, iki eyni çoxluğun fərqi özünə sıfıra bərabərdir. Yəni, boş çoxluqdur. Bax, tutaq ki, indi danışdığımız o, B-nin A-ya tamamlayıcısı ilə A-B bir-birinə bərabər olduğundan, çünki biz dedik ki, tutaq ki, bu A çoxluqdur, bu B çoxluqdursa, bu isə A çox B-dir, o eyni zamanda B-nin A-ya tamamlayıcısıdır. Bizə verilsə ki, A-B fərqi ilə birləşir, tutaq ki, B-nin A-ya tamamlayıcısı. Bu ikisi eyni çoxluq olduğundan rastınıza çıxar ya açıq B və yaxud da ki, B-nin A-ya tamamlayıcısı. İkisi də eyni şey deməkdir. Və yaxud da ki, açıq B ilə B-nin A-ya tamamlayıcısının kəsişməsi ya açıq B-dir, ya da elə B-nin A-ya tamamlayıcısıdır. Və yaxud da ki, açıq B ilə tutaq ki, B-nin A-ya tamamlayıcısının fərqi boş çoxluqdur. Çünki eyni çoxluqdan eyni çoxluğu çıxanda boş çoxluq qalır. İndi A çoxluğu B-nin A çoxluğudur. B-də C-nin A çoxluğudursa, demək, bunların içində ən kiçik çoxluq bu cür fikirləşin adı, bunların ən böyüyü sayı etibarilə, tutaq ki, C çoxluğudursa, A ilə B-nin kəsişməsi, A ilə C-nin kəsişməsi, B ilə C-nin kəsişməsi və üçünün birlikdə kəsişməsi nəyə bərabərdir? Diqqətli olun ki, bu hissəni mənimsəyəsiniz. İki, üç çoxluqdan biri digərinin daxilindədir. Baxın, göstərildiyi kimi. Kəsişmələri o çoxluğun ən kiçiyinə, birləşmələri isə həmin çoxluqların ən böyüyünə bərabərdir. Bir də vurguluyuram. Kəsişmələri o çoxluqların ən kiçiyinə, birləşmələri ən böyüyünə bərabərdir. A ilə B-nin kəsişməsi, kiçik A-dır deyə, baxın, elə bil A B-dən kiçikdir, B-də C-dən kiçikdir, o cür fikirləşin. A ilə B-nin kəsişməsində kiçik A-dır deyə, bu A çoxluğuna bərabərdir. A ilə C-dən kəsişməsində kiçik A-dır, bu A çoxluğuna bərabərdir. B ilə C-nin içində kiçik B çoxluğudur, B-yə bərabərdir. A, B, C-nin içində ən kiçik A çoxluğudur, kəsişməsi A-yə bərabərdir. A ilə B-nin birləşməsi. Bu dəfə böyüyünə bərabərdir, yəni B-yə. A ilə C-nin birləşməsi C-dir, B ilə C-nin birləşməsi C-dir, yəni A, B, C-nin birləşməsi C-yə bərabərdir. Misal üçün, A çoxluğu 1-dir, 2-dir, 3-dir. B çoxluğu 1-dir, 2-dir, 3-dir, 4-dir. C çoxluğu 1-dir, 2-dir, 3-dir, 4-dir, 5-dir. Diqqət yetirsəz, A, B-nin az çoxluğudur. B-də C-nin az çoxluğudursa, A ilə B-nin kəsişməsi bərabərdir. İkisinin ortaq elementləri 1-dir, 2-dir, 3-dir, hətta 3-ün də ortaq elementini çəkək, bu cür göstərək. A ilə B-nin kəsişməsi 1-dir, 2-dir, 3-dir. Yəni, elə A-ya bərabərdir. A ilə C-nin kəsişməsi, o da yenə 1-dir, 2-dir, 3-dir. Yəni, elə A-ya bərabərdir. B ilə C-nin kəsişməsi... İkisində ortaq B ilə C-də diqqət yetirin, bir 4 də var. Fikir verirsinizmə? 4 də vardı deyə. A, B ilə C-nin kəsişməsi 1, 2, 3, 4, yəni B-yə bərabərdir. Və A kəsişmə, B kəsişmə C, üçünün də ortaq elementi 1-dir, 2-dir, 3-dür, yəni A-yə bərabərdir. Yəni kəsişmələr kiçiyinə bərabər oldu. İndi birləşmələrə baxaq. A ilə B-nin birləşməsi 1-dir, 2-dir, 3-dür, 4-dür. Yəni, B-yə bərabərdir. A ilə C-nin birləşməsi 1-dir, 2-dir, 3-dür, 4-dür, 5-dir. Yəni, C-yə bərabərdir. B ilə C-nin birləşməsi, C ilə B-nin birləşməsi yenə 1-dir, 2-dir, 3-dür, 4-dür, 5-dir. Bu, C-yə bərabərdir və A birləşmə, B birləşmə, C. Bu 1-dir, 2-dir, 3-dir, 4-dir, 5-dir. Bu da bərabərdir yenə C-yə. Bir dəfə də bu hissəsin bir
refleks eləyək. A-dədi, A çoxluğu B-nin, B-də C-nin A çoxluğudursa, A ilə B-nin kəsişməsi elə A-ya, B ilə C-nin kəsişməsi kiçik olan B-ya, A ilə C-nin kəsişməsi kiçik olan bu çoxluqlardan A-ya, A kəsişmə, B kəsişmə C, o A-ya bərabərdir. A ilə B-nin birləşməsi böyüyü olan B-ya, A ilə C-nin birləşməsi yenə bu çoxluqlardan böyüyü olan C-ya, B ilə C-nin birləşməsi yenə bu çoxluqlardan böyüyü olan C-ya bərabərdir. Və A birləşmə, B birləşmə C böyüyü olan C-ya bərabərdir. Yaxşı, gəlin nümunələrə baxaq. Tutaq ki, baxaq elə. Alaq birinci misalımıza. Baxın, çoxluqlar bölməsində ikinci hissə test toplusunun köhnədamı. Birinci sualıdır. Bu çoxluğa bərabər olan çoxluğu göstərin. Bərabər çoxluqlarda dediyi elementlər diqqət yetirsəz eyni sayda və eyni olmalıdır. Yerləri ayrı dəyişik ola bilər, amma eyni sıralamada ədədlər eyni olmalıdır. 65 vardı, sonra 70 vardı, 80 vardı, 75 vardı. Demək cavabımız Y variantıdır. Və yaxud da ki, 2-də bərabər olan çoxluq. Biz dedik ki, yerləri dəyişik ola bilər, amma ədəd itibarilə eyni olmalıdır. 24, 48, 70. Diqqət yetirin, burada vardı. Deməli, cavab B variantıdır. 3-də 2 çoxluğun birləşməsi. 2 çoxluğun birləşməsini soruşur bizdən. Birinci dediyim kimi həmişə gözünüz ortaq olanı aramalıdır ki, ortaq nə vardı burada? 1, 8 var, diqqət yetirin. Bir də 9 vardı. Birinci onları seçirsiniz. Sonra 7-miz də var burada. Bir də 7-miz var. Deməli, M çoxluğunun hamısını götürürük. 6, 7, 8, 9. Bir dənə onu 12 əlavə eləyəcəyik. O da olacaq D variantıdır. Və yaxud da ki, gedək belə bir suala. Yəqin ki, 6-cı sual sizin üçün daha asan olar. 15-ə bölünənlər 15-dir, 30-dur, 45-dir. Yəni, 3 elementi var. Sonra gedək. Çoxluqların birləşməsinin elementlərinin sayını tapın. Baxıram. Birinci ortaq olanları araşdırıram. 24-dür. Burada hamısı rəngləndi. Demək, 24-dür. 25-dir, eyni qaydada. İkincində də 24-dən 25 var. Demək, 22, 23, 24, 25-ə bir dənə əlavə eləyəcək 26-nı. Yəni, elementlərin sayı olacaq 5 dənə. Və yaxud da ki, baxırıq belə bir suala. 21-ci tapşırığa baxsaq. Təkliflərdən neçəsi doğru deyil? Hər bir çoxluq özünün alt çoxluğudur. Bu düzdür. İki çoxluqdan, heç olmasa birinə daxil olan elementlərdən təşkil olunmuş çoxluğa bu çoxluqların birləşməsi deyilir. Bu da düzdür. İstənilən çoxluğun özü ilə kəsişməsi boş çoxluq yox, özünə bərabərdir. Bu səhvdir. İstənilən çoxluğun özü ilə birləşməsi boş çoxluq yox, yenə özünə bərabərdir. 4 də səhvdir. A çoxluğunun hər bir elementi həm də B çoxluğuna daxildirsə, A-ya B-nin A çoxluğu deyilir. Bu doğrudur. Bizdən doğru olmayanları soruşur. Sayı etibarilə 2 dənədir. Baxırıq 22-ci tapşırığa. Yenə təkliflərdən neçəsi doğru deyil? Elementi olmayan çoxluq boş çoxluq adlanır. Birinci düzdür. Sonlu çoxluğun elementlərinin sayı sonludur. Bu da doğrudur. Natural ədədlər çoxluğu sonlu yox, sonsuz çoxluqdur. Bu yanlışdır. A çoxluğunun hər bir elementi B çoxluğuna daxilsə deyilir. B-yə A-nın A çoxluğu. Bu yox, B-yə A-nın yox, A-ya B-nin A çoxluğu deyilir. 4 səhvdir. İki çoxluğunun ortaq elementlərindən təşkil olunmuş çoxluğa bu çoxluqların kəsişməsi deyilir. Bu doğrudur. Bizdən doğru olmayanlar soruşulur.
Cavab Y variantı. Və yaxud da ki, baxaq, 23-cü tapşırıqa təkliflərdən neçəsi doğrudur? Demək, təkliflərdən neçəsi doğrudur? Sonlu çoxluğun, elementlərinin sayı sonludur. Birinci doğrudur. Elementi olmayan çoxluq, boş çoxluq adlanır. İkinci də doğrudur. Əgər A və B çoxluqlarının elementlərinin birləşməsi C çoxluğudursa, onda C çoxluğu A-nın alt çoxluğudur. Ki, bu yanlışdır. Onda A ilə B ayrı-ayrıqda C-nin alt çoxluqları olurlar. Hər bir çoxluğun özü ilə kəsişməsi boş çoxluqdur, deyil. Çünki özünə bərabərdir. Tək natural ədədlər çoxluğu natural ədədlər çoxluğuna bərabərdir. Natural ədədlər çoxluğu özündə saxlayır həm cüt natural ədədləri, həm tək natural ədədləri. Tək natural ədədlər çoxluğu natural ədədlər çoxluğuna bərabər deyil. Yəni, bizdən doğru olanı soruşur. İki dənə doğrumuz vardı. Və bir təklifə də baxaq. Bir elementi olan çoxluq boş çoxluqdur. Yanlışdır. Çünki elementi varsa həmin çoxluğun o boş çoxluq deyil. Cüt ədədlər çoxluğu sonlu çoxluqdur. Deyil. Çünki sonsuz çoxluqdur. Tək ədədlər çoxluğu sonsuz çoxluqdur. Bu doğrudur. Natural ədədlər çoxluğu sonlu yox, sonsuz çoxluqdur. Bu da yanlışdır. İstənilən A çoxluğu ilə boş çoxluğun kəsişməsi A çoxluğu yox, elə boş çoxluğa bərabərdir. Bu da səhvdir. Cəmi bir dənəsi düzdür. Bu da A variantıdır. Yəni, buradakı bir neçə misal tipləri var ki, çoxluqların kəsişməsi, elə buna baxaq, çoxluqların kəsişməsini tapın. Birinci, yenə deyirim, diqqətinizi cəlb edir ortaqlar. Baxırıq, ortaq nə var burada? 3 yoxdur, 4 yoxdur, 6 yoxdur və yaxud da ki, 9 yoxdur, 11 yoxdur, 13 yoxdur. Yəni, heç bir element bir-birində yoxdursa, onda həllər çoxluğu D variantı, kəsişməsi boş çoxluqdur. Amma birləşməsində isə idi. Bu iki çoxluğun bütün elementlərini yazacaqdıq, deyəcəkdik. Tutaq ki, 2, 4, 6, 8, 10 birləşmənin deyəcəkdik 11 elementi var, kəsişmənin 0 elementi vardır. Şəkildə göstərilən bu ştrixlənmiş. Baxaq, nəyin göstəricisidir? A ilə B-nin kəsişməsinin, ortaq elementlərinin göstəricisi. Və yaxud da ki, bu isə A və B çoxluqlarının fərqi, A ilə B-nin fərqinin göstəricisidir. Və yaxud da ki, 29-cu tapşırıqda bu ştrixlənmiş, B çıxılsın, B-dən açıq. Baxırsınız, hansı ştrixlənmişsə, ondan çıxırsınız. Və yaxud da ki, belə deyək, buradakı... Misal üçün, bu 42-ci tapşırığa baxaq. 42-ci tapşırıqda ştrixlənmiş isə B-dədir deyə göstərici B-C variantı, B-minus A-dır. Eyni qaydada 43-cü tapşırıqda ştrixlənmiş isə B-dədir deyə yenə B çıxılsın, A-nın göstəricisidir. Və belə bir suala baxırıq. Biz dərsin başlanğıcında eyni güclü çoxluqlar haqqında danışdıq. Natural ədədlər çoxluğu ilə eyni güclü olan çoxluqlara deyilir hesabi çoxluqlar. Yəni, sizə bir dənə açar söz deyim ki, hesabi sözü olan yerdə, bax, sonsuz sayda söhbətini yadınıza salın, 3-ə bölünən ədədlər çoxluğu neçə hesabi alt çoxluğu var? Natural ədədlər çoxluğu ilə eyni güclü olan çoxluqlara deyilir hesabi çoxluqlar ki, İstənilən sonsuz çoxluğun, sonsuz sayda da hesabi alt çoxluğu olur. 3-ə bölünən ədədlər çoxluğunun, indi tutaq ki, hansı çoxluqlarını bilirik. 3-ə bölünən ədədlərin içində 9-a bölünənlər var, 27-ə bölünən ədədlər çoxluğu var, 81-ə bölünən ədədlər çoxluğu var və yaxud da ki, 243-ə bölünən ədədlər çoxluğu var, sonu 6 ilə bitər ədədlər çoxluğu var, sonu 7 ilə bitən ədədlər çoxluğu var, yəni sonsuz saydadır. Sizə vurguladığım kimi hesabi sözünü gördünüzsə, bilin ki, sinonim kimi fikirləşin. Sonsuz sayda söhbəti vardır.
Bir dənə diqqət yetirək bu 68-ci tapşırığa. Ştrixlənmiş hissə nəyi göstərir? Baxın, bu ştrixlənmiş A ilə B-nin kəsişməsidir. İkinci ştrixlənmiş B ilə C-nin kəsişməsidir. Və sonda hamısı götürülüb deyə Y variantı. A kəsişmə B birləşir, B kəsişmə C-dir. Və yaxud da eyni qaydada B ilə C kəsişib, sonra C ilə D kəsişib, sonra da birləşib. Buradakı cavab A variantı. Və yaxud da ki, belə bir 70-ci tapşırıq. B ilə C-nin kəsişməsindən, baxışdırıqdan, fikir verin, A çıxılıbdır. B kəsişmə C çıxılsın A-dır. Və yaxud da ki, burada ştrixlənmiş A ilə B-nin ikisində birlikdədir, amma diqqət yetirin, içindən C çıxılıbdır. A ilə B-nin kəsişməsindən C çıxılır. Demək, B variantıdır. Və yaxud da ki, burada ştrixlənmiş hissə A-ya aiddir. Baxırsınız, içindən nə çıxılıbdır? Buradakı bir balaca ştrixlənmişdə düzgün çəkilməyibdir. Bu hissə də vardı. Bir dənə bunun yazanda səhvlik olubdur. Bu 72-ci tapşırıqdır. Bir dənə mən bunu düzəldim burada elə. Demək, orada əslində şəkildə bu cürdür. Bir dənə bunu düzəldim elə bu hissəni deyək. Baxın, bu hissə yoxdur. Əgər tam olsaydı, bayaq göstərildiyi kimi, bax, mən düzəldilməmiş forma olsaydı, o açılsın C-di. Amma 72-ci tapşırıqda bu hissə A-dır. Bu cürdür. A-dan çıxılıb, bax, bu şəkil formasında, A-dan çıxılıb B ilə C-nin birləşməsi. Baxın, bu. A-dan çıxılır, B ilə C-nin birləşməsi. Burada da bir balaca 73-cü tapşırıqda. Burada 73-cü tapşırıqa baxaq. Bir dəqiqə. Demək, A çoxluğundan diqqət yetirsəz nə çıxılıbdır? A çoxluğundan B ilə C-nin bir dəqiqə bunu skrin eləyək ki, sizə göstərək. Yaxşı. Demək, ştrixlənmiş hissə A-dır. Baxın, bu rənglədiyim hissə, baxın, bu hissə A ilə B ilə C-nin kəsişməsidir. A-dan B ilə C-nin kəsişməsi çıxılıbdır. Baxırıq, harada var? Burada, B variantında. Baxırıq, 77-ci tapşırığa. B-A-nın az çoxluğudur. A çıxılsın B, birləşmə B-nin A-ya tamamlayıcısı. Biz dedik ki, əgər B çoxluğu A-nın A çoxluğudursa, onda A çıxılsın B fərqi elə B-nin A-ya tamamlayıcısıdır. Yəni, bu iki çoxluq, ikisi eyni çoxluqdur. O ikisinin birləşməsi elə özünə bərabərdir. Ya açıq B-ya ki, baxıram, o yoxdur, ya da B-nin elə A-ya tamamlayıcısı. Və yaxud da ki, A çıxılsın B ilə A-nın birləşməsi. A çıxılsın B, elə A-nın A çoxluğudur. Tutaq ki, bu A çoxluğudur, bu B çoxluğudur, bura A çıx B-dir. A çıx B-nin özü də elə A-nın A çoxluğudur. Biz bax, necə dedik ki, çoxluqlardan biri digərinin A çoxluğudursa, birləşməsi onlardan böyüyünə. Yəni elə A-ya bərabərdir. Baxın, 83-cü tapşırığa. Verilənlər A ilə B-nin birləşməsinin elementlərinin sayıdır, fərqinin, kəsişməsinin. Bizdən B-A soruşulur. Siz bunu ELRV-ndə daha tez tapa bilərsiniz. Tutaq ki, baxın, bu olsun bizim. Demək, ELRV-n diaqramımız. Bu A çoxluğudur, B çoxluğudur. Bu A ilə B-nin birləşməsidir. Baxın, birləşməsinin 24 elementi var. Bilirik ki, sol açıq B-dir. Sağ B çıx A-dır. Orta A kəsişmə B-dir. A minus B-nin 16 elementi var. A ilə B-nin kəsişməsinin 3 elementi var. Hamısı birlikdə də 24-dürsə, 24-dən bu ikisinin cəmini çıxacaq. Yəni 19-un çıxacaq. B minus A-ya qaldı 5 element. Bizdən də elementlərin sayını soruşur. Elə 5 dənədir. Və yaxud da ki,
Baxırsınız, demək, bax, neçənci tapşırığımız? 91-ci tapşırığı ilə ABC çoxluqlarının hər birinin elementlərinin sayı 7-dən kiçik müxtəlif sadə ədədlərdir. Demək, A çoxluğunun elementlərinin sayı olsun N, A, N, B, biri də olsun N-cə. 7-dən kiçik müxtəlif sadə ədədlər olsun. Biri 2 olsun, biri 3-dür, biri də 5-dir. Söhbət gedir. Neçə ola bilər söhbət var ondan. N, A kəsişmə, B kəsişmə, C-nin. Gəlin, N çoxunda yazaq, N azında yazaq. A, B, C-nin ən çoxu kəsişməsinin 2 elementi olar. Yəni, bu elementlərin içində ən kiçiyi, ən çoxu 2 elementi ola bilər. Ən azı 0, heç olmaya da bilər. N, A, birləşmə, B, birləşmə, C. Yəni, üçünün birləşməsini də deyək, birləşməsinin ən çoxunu da deyək, ən azını da deyək. Ən çoxu birləşməsinin, baxın, 10 elementi ola bilər. Ən çoxu 10 elementi. Ən azı elementi, əgər bunlar bir-birinin az çoxluqlarıdırsa, ən azı 5 elementi ola bilər. Ümumiyyət ki, ortaq elementləri yoxdursa, ən çoxu 10 elementi ola bilər. Və yaxud da ki, eyni tapşırıqda, 90-cı tapşırıqa diqqət yetirsək, baxın, ABC çoxluqlarının hər birinin elementlərinin sayı 2-dən böyük, ondan kiçik sadə ədədlərdir. Yəni, biri 3-dür, biri 5-dür, biri də 7-dir. Bizdən soruşur, ən çoxu neçə ola bilər kəsişməsinin elementlərinin sayı? Ən çoxu bunların içində ən kiçiyi, yəni 3. Cavab burada 3-dür, amma ən azı desəydi, onda 0 olacaqdı. Baxırıq, 92-ci tapşırığa. Yenə burada eyni qaydada. Eyler vendi işləsəz, daha tez işləyərsiniz. Belə bir. Yaxşı. A və B çoxluqları üçün biri olsun A çoxluğu, digər olsun B çoxluğu. A minus B-nin 7 elementi var. Bilirik, bura A minus B-dir, bura B minus A-dır. Hamısı birlikdə A birləşmə B-dir, ortada A kəsişmə B-dir. A çıx B-nin 7 elementi var. B çıx A-nın 5 elementi var. Birləşmənin 20 elementi var. Bizdən soruşulan NA plus NB plus NA kəsişmə B-dir. Gəlin, baxaq, kəsişmənin neçə elementi var. 20-dən çıxırıq, 5 ilə 7-nin cəmini, o olacaq kəsişmə. Yəni, 8 dənə bir kənarda 20-dən, 7 ilə 5-in cəmini çıxırıq, o da 8 dənə. İndi, A çoxluğu diqqət yetirsəz, daxilində nəyi ehtiva eləyir? 7 ilə 8-i, yəni 15 elementi var. Bəs 5 çoxluğu daxilində nəyi ehtiva eləyir? Neçə elementi? 5 ilə 8-in cəmi 13. Bir də üzərinə gəl, kəsişmənin 8 elementi var. Demək, yekunda 36, bu ifadənin qiyməti 36-dır. Baxırıq, belə bir suala tutaq ki, məktəb olimpiadasında iştirak edən 270 şagirddən 240-ı riyaziyyat üzrə, 190-ı fizika fənni üzrə olimpiadada iştirak edirdi. Neçə şagird həm riyaziyyatdan, həm də fizikadan olimpiadada iştirak edir? Demək, biri olsun, tutaq ki, riyaziyyatdan iştirak edənlərin sayı NR-dir, fizikadan iştirak edənləri olsun NF. Riyaziyyat üzrə 240-dır. Fizikadan 190-dır. Məktəb olimpiadasında iştirak edən 270-dən söhbət gedirsə, onda o ikisinin birləşməsindən söhbət gedir. Bizə deyir, həm riyaziyyat, həm fizikadan, yəni NR kəsişmə F soruşulur. Düsturumuz bu cürdür. NR birləşmə F bərabərdir NR plus NF çıx N, burada R kəsişmə F. Birləşmənin 270 elementi var. Bir çoxluğun 240-dır, digər çoxluğun 190 elementi vardır.
Bir de çıxılsın N, R, kəsişmə F. Onda N, R, kəsişmə F bərabərdir. 240, üzərinə gəldi 190, çıx 270. Bu da bərabərdir 160. 160 şagird həm riyaziyyatdan, həm də fizikadan olimpiyadada iştirak edir. Baxaq 99-cu tapşırığa. Məktəbin 1500 şagirdindən 1100-ü ingilis dilini, 870-ü alman dilini öyrənir. 75-i isə bu dillərdən heç birini öyrənmir. Neçə şagird hər iki dili öyrənir? İlk öncə diqqət etməli məqam bu 1500-ün içindən neçə nəfər ümumiyyətcə heç dili öyrənmir? 1500-ü çıxırıq 75-in, tapırıq xarici dillərdə öyrənənlərin sayını. Yəni onların sayı 1425-dir. Bunlardan 1100-ü 1100 nəfəri ingilis dili. Demək 870 nəfəri alman dilini öyrənir. Bizə deyir neçə şagird hər iki hər ikisini öyrənir. Yəni kəsişməsini tapacağıq. O da olsun x. Yenə vurğulayıram düsturumuzu. N A birləşmə B bərabərdir N A plus N B çıx N A kəsişmə B-dir. Həmin bu A ilə B-nin birləşməsi. Baxın bu 1425-dir. 1425 bərabərdir. Bu N A bir çoxluğun elementləridir. Ancaq ingilis dilini öyrənənlər 1100 plus 1425 şagirdin 870 alman dilini öyrənir. Neçəsi hər iki dili öyrənir? O da olsun x. X də bərabərdir 1100 üzərinə gəl 870 çıxılsın 1425. Bu da bərabərdir. Birinci bu ikisini çıxaq. Bu eləyir mənfi 325. Yekun cavab 545. 545 nəfər hər iki dili öyrənir. Və son olaraq belə bir tapşırıq haqqında danışmaq istəyirəm. Demək, A və B çoxluqları üçün bizə verilib A ilə B-nin kəsişməsinin elementləri 1-dir, 2-dir, 3-dir. Yəni, N, A kəsişmə B bərabərdir 3. A ilə B-nin 7 elementi var birləşməsinin. Fərqini 2 verib 2 çoxluğun, bizdən A çoxluğunun elementlərini soruşur. İndi yazdıq ki, A ilə B-nin birləşməsi bərabərdir N, A plus N, B. Çıx N, A, kəsişmə B isə, baxın, kəsişmənin 3 elementi var. Birləşmənin 7 elementi varsa, adi tənlik deyilə bil. Və buradan tapa bilərik mi? N, A, üzərinə gəl N, B, bərabərdir. 7 ilə 3-ün cəmi, yəni 10. N, A plus N, B, bərabərdir 10. Və bizə verilən misalın içində belə bir şərt var. A ilə B-nin fərqinin də 2 veribsə, adi sistem tənlik kimi. Gəlin, tərəf-tərəfə toplayaq. NB-lər gedir, geriyə qalır. 2NA bərabər 12-dirsə, NA da bərabərdir. 6 deməli, A çoxluğunun 6 elementi vardır. Ümidvaram ki, çoxluqlar bölməsi haqqında biraz da olsa sizdə fikir formalaşdı. Testləri işlədikcə görəsiniz ki, daha sadələşir. Hələlik bu qədər. Sağ olun.